Müslüman biz bəli müslümana açıqlışını verdik. Əla bütün bəşər övladı elə müslüman deməkdir. Müslüman deməkdir Allaha təslim olan, Allahı tanıyan bir şəxs, Allahı dərk edən bir şəxs. Çünki özünü dərk edəcək, bəli. insanları dərk edəcək, Allahın yaratdığı insanlara qarşı mərhəmətli olacaq. Bəli. İnsanlara qarşı sədaqətli olacaq, yalana getməyəcək, harama getməyəcək və s. Nə xoş bizə ki, biz Bu illər ərzində çünki Azərbaycan bu indi tarixçilərimiz daha yaxşı bilir, Azərbaycan tarixində Azərbaycan xalqı bir çox dəyişikliklərlə üz-üzə qalıb. Mən onları burada dərin şəkildə, darsın, hə, qalıb, dərin bəli. şəkildə bunları orada açıqlamaq istəmirəm. İstər ə, qərbdən, istər şərqdən, istər bəli. cənubdan və s. digər məsələlər olub, yəni müdaxilələr olub. Bu müdaxilələr bu gün də var. Müdaxilələr hər zaman olacaq, kənardan müdaxilə. Əlbəttə ki, biz milli birliyimizi qoruyub saxlamalıyıq müsəlman azərbaycanlı olmalıyıq. Bəli. Həm milli dəyərlərimizə sadiq, həm də İslam dəyərlərimizə sadiq. Biz müsəlmanıq.